Azərbaycanın seçki məcəlləsi bugünkü vəziyyətdə demokratik, ədalətli, şəffaf, etimad doğrucu seçki keçirməyə tam cavab verir. Lakin təəssüflər olsun ki, Azərbaycanda bu məcəllə ətrafında uzun müddətdir bəzi siyasi dairələr spekulyasiya aparırlar. Seçki komissiyaların tərkibi ilə bağlı əsassız iddialar irəli sürürlər. Paritet məsələsini bugünkü cəmiyyətin siyasi palitrasına müvafiq deyil, özlərinin maraqlarına cavab verəcək şəkildə təqdim edirlər. Buna görə də Venesiya komissiyası da, Avropa Şurasının bəzi deputatları da bu siyasi qüvvələrin təsiri ilə, bu siyasi qüvvələrin müəyyən qədər fikirlərini nəzərə alaraq bu seçki məcəlləsi ətrafında deməli, bu tipli fərqli münasibət nümayiş etdirirlər. Seçki komissiyalarına münasibətdə Azərbaycan hakimiyyəti kompromisə getdi. Siyasi partiyaların razılaşacağı, ortaq razılığa gələcəyi bütün məsələləri hakimiyyətin qəbul etməyə hazır olduğunu bəyan etdi. Və bunun ətrafında da bilirsiniz ki, bir xüsusi konferans düzənləndi. Bu konferansda bütün siyasi partiyalar cəlb olundu. Lakin təəssüflər olsun ki, orada nə qədər siyasi partiya gəlmişdirsə, bir o qədər də yeni modellər təşkil olundu, bir o qədər də fikir ayrılığı müşahidə olundu. Seçki məcəlləsinin əsas məsələsi olan komissiyaların tərkibi ilə bağlı siyasi partiyalar razılığa gələ bilmədi.